əksəriyyətimiz bilim üzərində həyatlarını qura bilmirlər. Əgər tərbiyə verənin özü tərbiyəli olmasa, o tərbiyənin heç bir əhəmiyyəti yox. Yer üstündə birləşməyənlər torpağın altında birləşəcəklər. Bu böyük dünyaya yerləşməyənlər kiçik bir məzara yerləşəcəklər. Şair var, söz demir, sözü oynadır. Şair var, söz ilə adam aldadır. Qarpuz kəstim bar kimi, dilimlədim nar kimi.